bütün seriallara ve verilişlere baktığınız o kutu necə yaradım heç bilirsiniz. Gördüyümüz o kutuya kadar o kadar proses var ki. Mövzumuzu sujetlerimiz ve qonağımızla birlikdə müzakirə edəcəyik. Gələcəkdə məhz əyləncə tipli proqramların aparıcısı olmaq istəyirəm. Mən öz istedadı ve bacarığını məhz burada göstərmək için buraya gəlib. Ürəyimə ən yatan caz, ama asid caz.